Əməkdar artist Mətanət İskəndərlinin nəvələri ilə fotoları yayılıb. Kanala abunə olub videoları bəyənməyi hər birinizdən xahiş edirik. Axşam Nüqtaz xəbər verir ki, şəkilləri ifaçının keçmiş gəlini Cananı paylaşıb. O, fotoların böyük oğlu Tuncayın ad günündə çəkildiyini bildirib. Şəkillərdə Mətanət İskəndərlinin nəfəsi Tuncayla yanaşı Ruhlan və Mətanət də yer alıb. Qeyd edək ki, Tuncay, Ruhlan və Mətanət müğənninin oğlu Kərimin ilk evlilikdən olan övladıdır. Kərim ikinci dəfə ailə qurub və hal-hazırda ikinci evliliyindən də bir övladı var. Həmin görüntüləri sizlərə təqdim edirik.